Azərbaycanda ilk dəfə məqalə mənim Gəncəbasar qəzetində dərc olunubdur. Yəni, belə deyək, sən jurnalistikaya Gəncəbasar qəzetindən başlamışam. Regionun ilk müstəqil qəzeti idi. Sonralar Gəncə Media Mərkəzinin nəzdində Gəncə Az Xəbər saytı yaradıldı və orada fəaliyyət göstərməyə başladım. Ən uzun müddətli belə deyək, Azərbaycanda çalışdığım media orqanı Azadlıq Radiosu olub, təxminən 8 ilə yaxın Qərb bölgəsi üzrə müxbiri çalışmışam. Almaniyada hazırda alman dili kurslarına gedirəm. 2 il müddətində təxminən A2 səviyyəsini bitirmişəm və hazırda B1 kurslarına, B1 levelində hazırlaşıram, öyrənirəm. Yəni bu müddətə görə inteqrasiyamın elə də sürətli getdiyini düşünmürəm. Biraz yavaş gedir. Bunun da səbəbi odur ki, daha çox uşaqlarımla onların bu cəmiyyətdə özlərini tapmaları üçün, özlərini təsdiq eləmələri üçün, daha tez adaptasiya olmaları üçün onlara kömək etməyə çalışıram. Yəni iş sahəsində isə jurnalistika sahəsində bəzi beynəlxalq layihələrlə əməkdaşlıq edirəm. Freelancer olaraq belə deyək. Media layihələr hazırlayıram. Ötən ilin ortalarında Open Media Hub təşkilatından bir media insan haqları ilə bağlı, doğru desək, qadın haqları, ailə daxili zorakılıq və erkən nikah problemlərini əhatə edən bir layihə yazmışdım və o qəbul olundu. Sevinirəm ki, uğurlu alındı, çünki Beynəlxalq Araşdırmaçı Jurnalistlər Şəbəkəsi tərəfindən ilin 10 ən yaxşı, yəni 2019-cu ilin 10 ən yaxşı məqaləsi sırasında, araşdırması sırasında seçilmişdi. Yəni belə Azərbaycanda olan problemlərə biganə qalmamaq üçün orada olan problemlərə əlaqəli məqalələr yazıram, araşdırmalar eləməyə çalışıram, media layihələrində iştirak eləməyə çalışıram. Almaniyaya gəliş səbəbi və Azərbaycandan çıxmaq səbəbi. Bunlar dolayısıyla eyni problem, yəni eyni səbəblər olsa da, biraz arada 3 illik Gürcüstan-Tiflis dönəmi olub. Buna görə birinci Azərbaycandan çıxma səbəbi hissəsinə cavab verim. Bildiyiniz kimi 2013-cü ildə Azərbaycanda proseslər artıq elə bir yerə gəlmişdi ki, nəinki media orqanlarına, hətta ictimai sektora, qeyri-hökumət təşkilatlarına təzyiqlər həddən artıq çox idi. Və Azərbaycanda jurnalist kimi çalışmaq çətin olduğu kimi regionda daha çətin idi və təzyiqlər, mənə qarşı, ailəmə qarşı təzyiqlər çox idi. Və 2014-cü ildə artıq başa düşdük ki, Azərbaycan tərk eləməliyik və Gürcüstana, Tiflisə köçdük. Lakin Gürcüstanda adaptasiya olmaq və jurnalist kimi fəaliyyət göstərmək elə də çətin olmadı və 3 aydan sonra təxminən Müharibə və Sülh İnstitutunun Qafqaz bürosunda fəaliyyətə başladım. Gürcüstanda, Tiflisdə insan haqları fəaliyyət göstərdi və deməli bizdən əvvəl və bizdən sonra da Gürcüstana həmin dövrdə xeyli Azərbaycanlı ailələr, Azərbaycanlı jurnalistlər, dissident ailələr belə deyək köçmüşdülər və həmin o layihə sırf bizim fəaliyyət göstərməyimiz üçün hazırlanmışdı. Bu media layihəsində işləməyə başladım və Gürcüstanda olan etnik azərbaycanlıların problemlərini, siyasi, ictimai, sosial problemlərini işıqlandırılmasına dair məqalələr, reportajlar hazırlayırdıq. Sonralar isə təəssüf ki, Gürcüstanda da artıq belə desək, Azərbaycan hökumətinin təzyiqləri, bəzi problemlər bizi vadar elədi ki, Gürcüstan da tərk eləyə və bu insan haqları təşkilatlarının belə desək, həm təkidi, həm dəstəyi ilə daha təhlükəsiz bir ölkəyə köçmək məcburiyyətində qaldıq və biz ailə olaraq məsləhətləşib Almaniyanı seçdik. Və 2 il, təxminən 2 il bir neçə aydır ki, artıq Almaniyada yaşayırıq. Azərbaycanda media sahəsində problemlər dedikdə gərək iki tərəfi danışaq. Biri var medianın özündə olan problemlər, bir və ya mediadakı problemlər. Yəni, medianın özündə olan problemlər daha çox səbəb yaradır ki, mediada problemlər yaransın. Məsələn, Azərbaycanda jurnalist kimi fəaliyyət göstərmək üçün, deyək ki, hər hansısa bir aksiyada iştirak eləmək üçün və ya hər hansısa bir rəsmlərdən məlumat almaq üçün çoxlu yollar keçməyə məcbur qalırlar, təzyiqlərə məruz qalırlar. Ona görə də özü-özlüyündə Azərbaycan mediasının çoxlu problemləri var. İstər maddi, istər mənəvi problemləri var. Ona görə də bu dolayısıyla medianın keyfiyyətinə təsir göstərir, peşəkarlığına təsir göstərir. Deyək ki, jurnalistikada əsas prinsiplərdən biri olan tərəfdir. Yəni reportajı hər bir tərəfli müsahibələr almaq, deyək ki, tənqid və
təqzib tərəfli, hər hansısa bir məmurdan müsahibə almadan verilən reportaj daha keyfiyyətsiz və inamsız olur. Amma bunu əldə eləmək nə dərəcədə realdır Azərbaycanda? Əsas sual budur. Hər hansısa bir məmurdan müsahibə almaq və ya göndərilən sorğulara cavab verirlərmi? Azərbaycanda hansısa bir jurnalist nazirdən istədiyi müsahibəni ala bilərmi? Problemlər buradadır. Ona görə də bu dolayısıyla reportajın, məlumatların keyfiyyətinə təsir göstərir. Amma o ki, qaldı medianın özündəki problemlərə. Məsələn, nə deyə bilərəm? Təəssüflər olsun ki, Azərbaycanda indi bəzi oliqarxların xəbər saytları fəaliyyət göstərir və o xəbər saytları kütlədə fikir ayrılığı yaradır. Deyək ki, istədikləri məlumatları, propaganda tipli məlumatları yayırlar və kütlə təkcə azad mediadan məlumat deyil, onlardan da məlumat alır və inamsızlıq, güvənsizlik yaranır mediaya qarşı. Digər bir tərəfdən deyək ki, azad media nümayəndələri hansısa bir rəsmi məlumatları istinadən həmin xəbər saytlarına verirlər. Dəfələrlə görmüşəm ki, bir neçə saatdan sonra məlum olub ki, bu dezodur və təqzib verirlər. Bu həm də dolayısıyla həmin o güvənli media orqanlarının da təqzibdən sonra nüfuzuna təsir göstərir. Çox problemlər var, çoxlarını sadalamaq olar, amma yenə də deyirəm, Avropada azad media olan bir yerdə oturub Azərbaycandakı jurnalistlərin fəaliyyətini hədsiz dərəcə tənqid eləmək həm də etik deyil, çünki məlum məsələdir ki, çox çətinliklər baxasına onlar fəaliyyət göstərməyə çalışırlar. Digər bir tərəfi demək istəyirəm ki, hazırda təbii ki, sosial şəbəkələr və ya YouTube kanalları, bunların hamısı məlumat çoxluğuna, deyək ki, beyin həmləsinə, fikir bölüşmələrinə kömək edir. Bunlar öz-özlüyündə yaxşı məsələlərdir. Amma bir tərəfdən də zərərlidir. Deyək ki, gənc bir tələbənin məlumat alma imkanları zəifdir, çünki azad media bloklanıb, saytlarına giriş imkanları məhdudlaşdırılıb və məcbur qalırlar başqa sosial şəbəkələr üzərindən hansısa məlumatları əldə eləsinlər. Və bu zaman artıq problem ortaya çıxır. Kimisə şəxsi bir YouTube kanalında sıramağa çalışdığı bəzən yaxşı və bəzən də yenə dediyim kimi zərərli məlumatlar da olur. Amma bunu məcburdur. Başqa imkanlar olmadığı üçün məcbur olaraq o məlumatları mənimsəyir. Bu kimi problemlər də var. Yəni, həm sosial şəbəkələrdə olsun, istər medianın özündə olsun. Belə problemlər yaranır təəssüf ki. Əfqan Muxtarlının həbsindən əvvəl Azərbaycanda bir neçə jurnalistlərin də həbsi olmuşdu, təbii ki. Və bütün bu proseslərin hər birində Əfqan Muxtarlının elə timsalında göstərsək, onun hansı səbəblərlə, hansı şəraitdə həbs olunması, daha doğrusu uğurlanması və medianın bugünkü vəziyyətini müqayisə eləyəndə elə açıq aydın görünür ki, Azərbaycan mediası Əfqan Muxtarlının elə timsalında həbsdədir. Çox az bir şartlar var ki, onlar azad fikirlərini, azad sözlərini göstərib deyə bilirlər. Beynəlxalq jurnalistlərin Azərbaycana marağı yəni, əməkdaşlıq səviyyəsində yaranır. Deyək ki, hansısa bir xarici mediada çalışan azərbaycanlı jurnalistlərin onlarla əməkdaşlığı, onlara məlumat ötürməsi çərçivəsində yaranır. Amma belə xüsusi hansısa bir xarici jurnalistlərin Azərbaycanın gündəlik problemlərindən elə də ciddi məşğul olmurlar. Bu, bəlkə də yenə deyirəm, reklam, daha çox məlumat ötürmə sistemli bir işlə bağlıdır. Amma ümumən bizim daha çox beynəlxalq mediaya çıxmamız nə vaxt olur? Sensasiyon bir hadisələr baş verir. Deyək ki, Əfqan Muxtarın uğurlanması zamanı daha çox beynəlxalq media işıqlandırdı və ya Azərbaycandakı jurnalistlər bunu beynəlxalq mediaya çıxarmağa çalışdılar və ya deyək ki, hər hansısa bir siyasi mövzularda danışırıqsa, siyasi məhbusların aclıq aksiyalarında. Amma gündəlik siyasi proseslərin daha az işıqlandığını düşünürəm. Daha diqqətin elə istər beynəlxalq media tərəfindən olsun, istər yerli jurnalistlərin bunu beynəlxalq mediaya çıxarması belə deyək, sistemli şəkildə aparılmış. Beynəlxalq medianın marağın az olması da, yenə deyirəm, bizim jurnalistlərin və beynəlxalq Azərbaycanda fəaliyyət göstərən qeyri-hökumət təşkilatlarının bu işdə kifayət qədər fəaliyyət göstərməməsi kimi qiymətləndirirəm. Məsələn, deyək ki, siyasi məhbuslar məsələsinə, siyasi məhbusların
beynəlxalq ictimaiyyətdə daha çox 4-5 siyasi məhbus tanınır. Amma Azərbaycanda 100-dən çox siyasi məhbuslar var. Mənim elə bu barədə araşdırmam da olmuşdu, qısa bir araşdırmam olmuşdu ki, siyasi məhbusları necə müdafiə edirik. Yəni, mən orada da göstərməyə çalışmışdım ki, ekspertlər də izah eləmişdilər ki, əslində Azərbaycanda çıxan məlumatlar daha çox, daha populyar olan insanların, daha populyar olan siyasi məhbusların, yəni populyarlıq da nə ilə bağlıdır? Daha çox gündəmdə olan, deyək ki, aksiya keçirdən və ya Əfqan Muxtarın timsalında deyirəm, uğurlanıb. Amma digərlərinin sistemli şəkildə, deyək ki, növbəli şəkildə məlumatlar ötürülmürmü və ya onların daha tez beynəlxalq təşkilatların hesabatlarında adlarının qabağa gəlməsi üçün bir sistemli iş lazımdır ki, bu aparılır və ya aparıla bilmir indi. O hansı texniki və ya hansı səbəblərdən baş verir, onu tam dəqiqlə deyə bilmərəm. Amma məsələn, mən jurnalist kimi özümün məsuliyyətimi öz üzərimə götürdüyümü demək istəyirəm ki, biz həmin o siyahıda olanların ailələrindən bağlı və ya özlərindən bağlı mütəmadi nələrsə hazırlamalıyıq. Təkcə siyasi məhbus dedikdə tanınan 3-4 nəfərdən müsahibə almaqla, onun ailəsinin problemlərini göstərməklə bu iş bitmir. Deyək ki, 3-4 nəfər azad olundu, amma 100-dən çox siyasi məhbus var. Onlar hamısı kölgədə qalırlar deyə, onların prosesləri də zəif gedir, onların deyək ki, Avropa məhkəməsində olsun, digər məhkəmələrdə olsun, onların işlərinə diqqət də daha zəif gedir. Bu təkcə media mənsubları məsələsi deyil. Deyək ki, beynəlxalq təşkilatlara hansısa hesabatlar verilirsə, siyasi partiyalar hərə özünün partiyasından həbs olunanlarla bağlı danışır, jurnalistlər öz jurnalist dostları ilə bağlı danışır, amma bu ümumiləşdirilməli və ümumi bir siyasi məhbus yanaşması ilə müdafiəsinə qalxılmalıdır. O, hər hansısa bir sistem, hər hansısa bir mexanizm yaradılmalıdır ki, o bərabər şəkildə hər kəsin hüquqları qorunsun, müdafiə edilsin. Deyək ki, ailələrin cəlb olunması, hansısa məhbusun ailəsi aktiv ola bilər, hansısa olmaya bilər, onları nə görsə bu prosesə cəlb eləmək lazımdır. Ümumiyyətlə, söyüşün əleyhinəyəm və tənqid. Jurnalistika prinsiplərində də, ümumiyyətlə, biz həmişə təhsil alanda, mən beynəlxalq jurnalistika məktəbində təhsil alan zamanda bizə ən çox öyrədilən məsələ o idi ki, jurnalist ümumiyyətlə, söyüşə getməməlidir. Elə bir həm etik deyil, həm də qaydalara uyğun deyil. Jurnalistin ən böyük silahı onun qələmidir. Deyək ki, hətta mən bəzən Azərbaycanda fəaliyyət göstərdiyim dövrlərdə, açıq-aşkar təhdid və ya belə desək, təhqirə yaxın bir münasibət görmüşdüm. Onda belə mənim yoldaşlarım təklif edirdilər ki, sosial şəbəkədə sən də nəyisə deməlisən, o öz fikrini bildirməlisən. Mən tam təmkinlə gözlədim, çünki fikirləşdim ki, mən jurnalistəmsə, mənim tək eləyə biləcəyim şey yaza yazmağımdır. Məsələn, indiki dövrlə də müqayisə eləsək, Almaniyaya gələndən sonra baxıram sosial şəbəkələrdə daha çox bir hadisələr baş verəndə, istər jurnalistlər olsun, istər aktivistlər olsun, daha çox fikir verirlər status yazmağa. Mən bunu əleyhinə deyiləm, nədə ki, tənqid eləmirəm ki, niyə status yazırlar. Bu da öz-özlüyündə lazımdır. Amma bir jurnalist sosial şəbəkə qəhrəmandan daha çox qələmi ilə nə isə eləməlidir. Yəni, oturub onu məqalə çərçivəsində tərəfli şəkildə araşdıraraq, nə isə elə bir material ortaya qoymalıdır ki, öz sözünü yazısı ilə desin. Yəni, həmişə bunun tərəfində olmuşam və tənqid də yazıda qaydalar çərçivəsində, etik çərçivədə olmalıdır. Söyüş qətiyən, söyüşün qarşısına, yəni qarşıyam. Nəinki jurnalist kimi, ümumiyyətcə, biz həm də nəzərə almalıyıq ki, gənc nəsil var və o gənc nəsil söyüşlə, qəzəblə, aqressiya ilə proseslərə münasibət göstərməməlidir. Daha təmkinlə, daha ağılla və onu jurnalistlə jurnalist qaydaları ilə, siyasətçilsə də siyasi qaydalarla belə analiz eləməlidir, belə xarakteriz eləməlidir. Avropada yaşayan jurnalistlər və ya blogerlər arasında hər hansısa bir şəbəkələşmə və ya birgə əməkdaşlıq yəni, nə eşitməmişəm, nə görmürəm. Çünki hər hansısa bir 4-5 jurnalistin birlikdə bir fəaliyyətlə məşğul olduğunu elə bir şey müşahidə eləməmişəm. Ondan əlavə görünən odur ki, daha çox hər kəs fərd şəkildə nələrsə eləməyə çalışır. Fərd şəkildə deyək ki, və ya Facebook kanalı açır və ya YouTube kanalı açır və onun üzərindən media kimi yox, və bəlkə də
bloger tipli və ya şəxsi ideyalar, şəxsi müzakirələr, yəni o yönündə bir fəaliyyət göstərilir. Hər hansısa bir media ilə bağlı, media üzərindən nələrsə eləndiyi mən görməmişəm ki, hansısa bir yer. Düşünürəm ki, bu şəbəkələşmə yoxdur. Amma yaxşı olardı ki, əslində Avropadakı jurnalistlər birlikdə hansısa bir media layihələr eləsinlər və ya o media layihələri deyək ki, Avropada qeydiyyatdan keçirib Azərbaycanla bağlı çalışsınlar. Çünki hazırda buna ehtiyac çoxdur. Azərbaycanda bu şanslar azdır, amma burada azad və təhlükəsiz bir mühitdə belə bir layihələr eləmək daha rahat olar. Mətbuatında hər hansı bir təcrübəm, yəni xüsusi şəxsi təcrübəm yoxdur, amma izləyirəm, radioları dinləyirəm, Almaniya radiolarını və ya televiziyalarını. Azaddır mı? Bəli, azaddır. Nə baxımdan? Məsələn, bir misal çəksəm, məsələn, ötən ilin yay ayları ilə səhv eləmirəmsə və avtobus sürücüləri maaşların, əmək haqqlarının artmasından bağlı etirazlar edirlər və bu deyək ki, Azərbaycanda baş verən proseslərlə müqayisədə çox böyük bir proses olmasa da, böyük bir hadisə olmasa da, həmin protestdə Merkelin çox kəskin karikaturalarının posterləri var idi və media onu çəkib, olduğu kimi də, hələ region mediası, olduğu kimi də onu verirdi. Amma Azərbaycanda nəinki beynəlxalq saytlar, beynəlxalq layihələrin media qurumları, təşkilatların media qurumları bunu rahatlıqla yaya bilirlər, təzyiqsiz yaya bilirlər. Almaniyada bunu rahatlıqla yaydılar və həmin ərazidə olan polislər nə onları tutmurdular, nə onları döymürdülər. Amma bizim mediada necədir? Deyək ki, harasa bir siyasi fikir bildirmiş bir adamın fikrini like eləyəndə belə həmin o insanlara da təzyiq olur və ya həmin media qurumlara da təzyiq olur. Belə bir müqayisə eləyəsi olsaq, əlbəttə ki, Avropada media, bəlkə də daxildə hər hansısa bir problemlər var, amma heç bir senzura və ya heç bir təzyiq görünmür, azadlığı görünür. Yəni, bu fikirlər orada səslənə bilirsə, ölkə rəhbərinin bu kəskin karikaturalarını kiçik bir region saytı belə asanlıqla yaya bilirsə, bu deməkdir ki, orada söz azadlığı var. Ümumiyyətcə, müqayisə elənəcək bir yerdə deyil Alman mediası və ya Avropa mediası ilə Azərbaycan mediası. Suala görə təşəkkürlər Təhminə Tağzadəyə. Əslində, çox maraqlı sualdır və bugünkü günün reallıqlarına uyğun sualdır. Nəyə görə? Ona görə ki, mən peşəkar mediada fəaliyyət göstərdiyimi düşünürəm. Məsələn, Azadlıq Radiosunu peşəkar media hesab edirəm. Amma əsas məsələ təkcə peşəkarlıq deyil. Peşəkar jurnalistə nə dərəcədə qiymət verilir? Onun peşəkarlığı kölgədə qalır və ya qalmır bu məsələlərdir. Bu baxımdan hazırda Azərbaycanda peşəkar medianın olduğu, yəni peşəkar olmağa çalışan jurnalistlər çoxdur. Həqiqətən də bu yöndə fəaliyyət göstərən, istər cəsarəti ilə, istər təhsil ilə, bilikləri ilə göstərən jurnalistlər çoxdur. Amma ümumi qiymətləndirəndə mediada peşəkarlıq səviyyəsi elə də ürəkaçan deyil və bunu da bayaq danışdığımız kimi əsaslı və əsassız səbəbləri var. Amma özümün fəaliyyət göstərməyəm. Hazırda heç bir Azərbaycan mediası ilə əməkdaşlıq eləmirəm və düşünürəm ki, həqiqətən peşəkar jurnalistə layiqincə tək maddi deyil, mənəvi qiyməti verəcək bir media qurumu olsa, gələcəkdə fəaliyyət göstərmək istəyərəm. Yəni, Azərbaycan üçün nə isə eləməyə çalışıram. Fəridin ironik yazdığı bu sual, bəlkə də hansısa bir mediada olan qüsurlara, sadaladığımız bir çox qüsurlara münasibət ola bilər, amma həqiqətən peşəkar jurnalistlərə qarşı bu fikir haqsızlıq olar. Çünki bugünkü gün Azərbaycan mediası, Azərbaycan jurnalistikası hələ də ayaqdadırsa, qırmızı kitaba düşməyib və bunun da səbəbi olan çox peşəkar jurnalistlər var. Bu yolda canlı qoyan insanlar var. Onlar imkan verməzlər. Ümid edirəm ki, onlar imkan verməzlər ki, Azərbaycanda jurnalistika qırmızı kitaba düşsün və ya nəsli tükənsin. Düşünmürəm, belə düşünmürəm. Çünki bugünkü günü hələ də bizim beynəlxalq media çıxışımız varsa və beynəlxalq mediada kifayət qədər önəmli
həqiqətən çox önəmli mövzular müzakirə olunur, araşdırmalar aparılırsa da, bu deməkdir ki, və ya korrupsiya faktları daha çox araşdırılırsa, bu deməkdir ki, Azərbaycan mediası, jurnalistikası da var və həmişəki kimi problemlər də var, yaxşı və pis tərəfləri də var. Yəni, müzakirə olunması üzərində çalışılası, hamımızın birlikdə nə isə eləməli olduğumuz çox şeylər var. Amma bunu Azərbaycan mediasının tükənməsi və ya qırmızı kitaba düşməsi kimi qiymətlərinə yanlış olur.